Salam əziz dinləyicilər. Bugün mən sizə Həyatın Sirləri rubrikasından Həyatın Sirləri rubrikası üzrə çıxış edəcəm. Biz keçən dəfə sir rəqəmlər haqqında söhbət etdik və bir rəqəm haqqında, birin mahiyyətini açıqladıq bugün və sonra da biz iki rəqəmini nəzər yetirdik. İki rəqəminin müəyyən qədər iki rəqəm haqqında mən öz fikirlərimi bildirdim. İndi isə bugün mən iki rəqəmini haqqında öz fikirlərimi davam etdirirəm. Əlbəttə siz bilirsiniz ki, bu mənim Həyatın Sirləri əsərimdəndir. Qulaq asın, iki rəqəminin davamını sizin nəzərinizə çatdırın. Hər bir məkan üçün real və qeyri-real həyatlar mövcuddur. Odur ki, iki rəqəmin təzahürü hər bir məkan üçün labiddir. İnsanların yaşayış tərzləri də iki rəqəmi üzərində qurulmuşdur. İki fərdi insan, yəni oğlan və qız ailə qurmaqla öz nəsillərini yaşada bilirlər. Onun kimi də yer planetində mövcud bütün canlılar yaşamaq, nəsil vermək naminə iki rəqəminin qanuna uyğunluğunu həyata keçirirlər. Təbiətin əsrarəngiz gözəllikləri insan aləmini ulviləşdirir. Təbiətdə mövcud rənglər, çalarlar öz möhtəşəmliyi ilə daima forma dəyişməsi edərək iki rəqəmin xüsusiyyətlərini həyata keçirirlər. İnsan öz həyat tərzini iki istiqamətdə yaşadır. Gündüz o özünün gerçəkliyini, bu həyatda mövcudluğunu müəyyən edir. Əməli işdə öz şuur və təkamülü yolunda cəmiyyətə öz xidmətini göstərir. Yuxuda isə əksinə insan yatmaqla özünü qeyri-real həyatda hiss edir, cismi bədən istirahət edir, ruhu isə insan görmədikləri həyata keçirir. İnsanın daxili orqanların özünün də mühüm sirləri var. Daxili orqanların bəziləri öz funksiyalarını yerinə yetirməklə iki rəqəminin rəmzini əks etdirirlər. Buna biz eşitmə orqanlarını, göz orqanlarını, ağciyərləri, böyrəkləri, qaraciyəri və sair misal göstərə bilərik. Qanın tərkibi də iki rəqəmini təcəssüm etdirir. Qırmızı qan zərrəcikləri eritrositlər və ağ qan zərrəcikləri leykositlər qanı təşkil edən hüceyrələrdir. İnsanın cismi və ruhu bədənə ibarət olması da iki rəqəmi ilə əlaqədardır. Real həyatda əsas funksiyalar insan yerinə yetirir. İdeyalar insan şuurunun məhsuludur. Şuur və ruh özü də iki rəqəminin mövcudluğunu sübuta yetirir. İki rəqəmi iki vahidin cəmindən ibarətdir. Həyatda mütləq hər bir canlı öz əksini tapmalıdır. Bu rəqəmi yaşadan dünyalar, həyatın dövrünü əks etdirən canlılar çoxdur. Onlar öz şuur dairəsini başqa bir canlının şuur dairəsi əlaqəsini yaratmaqla iki rəqəmini təzahür etdirirlər. İki rəqəminə vahid çıxılsa tək alınır. Hər bir insan iki rəqəmini hər an itirə bilər.
Məsələn, ailədə həyat yoldaşını itirən insan özünün təhliyini başa düşür. Deməli, ailə öz mövcudluğunu itirir. Belə nəticəyə gəlmək olar ki, 2 rəqəmi ailənin təməlini daşıyır. Əgər 2 rəqəminin üzərinə vahid gəlsək, 3 alarıq. Bu isə 2 rəqəminin tərəqqisi deməkdir. Deyə bilərik ki, 2 rəqəmindən vahidin çıxılması tənəzzül, vahidin əlavə edilməsi isə tərəqqiyə uyğun gəlir. İnsanın gələcəyi onun tərəqqisi, keçmişi isə onun tənəzzülüdür. İnsan özündə 2 rəqəmini yaratsa, əlbəttə ki, mütləq sıfır əldə edəcək. Mütləq sıfır haqqında mən bilirsiniz ki, mənim mütləq sıfır rubrikam var və bu mütləq sıfır rubrikasında mən mütləq sıfır əsərimdən öz yazılarımı sizə nəzərinizə çatdırırım. Mütləq sıfır eyni zamanda insanın ölüm nöqtəsi adlanır. Tərəqqi və tənəzzül arasında ölüm nöqtəsi yerləşir. Həyatın təkamülü vahiddən başlayır. Sonra 2 rəqəminə keçir. 2 rəqəmi isə öz növbəsində inkişaf tərzini 3 rəqəminə ötürür. Beləliklə, rəqəmlər arasında tərəqqi və tənəzzül prosesləri baş verir. Hər bir rəqəm öz dövrünə görə nüvə rolunu oynayır. Bunu 2 rəqəm üçün də göstərə bilərik. Əlbəttə ki, rəqəmlər arasında həmişə əlaqə mövcuddur. Tərəqqi və tənəzzül arasında mövcud 2 istiqamətli əlaqə forması yaranır. Və burada nəticədə 2 rəqəmi mütləq sıfır rolunu oynayır. Hər bir canlı sıfır yaradırsa, o bu dünyada yaşayır. Özünü dünyanın sakini hesab edə bilər. İdeya hamısı vahiddən gəlir. Ruh ideyanı qəbul edir, insan beyni ötürür, o düşünür və ideyanı həyata keçirir. İdeya öz müsbət həlini tapmaqla insanın özünə qayıdır. İdeya mənfi həlini taparsa insana yox, ideya gətirən yüksək şuurun özünə qayıdır. Bu proses özü sonsuzluğun bir formasıdır. Burada sonsuzluğu əvvəlki sonsuzluğa görə fərqi odur ki, müsbətlə başlayan ideya müsbətlə qurtarır. Bu da tərəqqiyə uyğun gəlir. Müsbət ideya öz müsbətliyini qoruyursa, o sonsuzluğa yox, 9 rəqəminə çevrilir. İdeya yenidən yüksək şuurla ötürülərsə, insanla yüksək şuurlar arasında enerji mübadiləsi, daha doğrusu informasiya mübadiləsi gedəcək. Nəticədə düzgün alınan cavab insana ötürüləcək. Əgər insan cavab informasiyasını inkar edirsə, ideya yenidən yüksək şuurluya qayıdır. Bu əlaqə zamanı 0 rəqəmin olacaq. Deməli, 2 rəqəmi həm sonsuzluq, həm də çevrə formasında öz mövcudluğunu təzahür etdirir. Əziz dinləyicilər, 2 rəqəmi sirlər haqqında bu qədər. İndi çəkən 3 rəqəmi mahiyyətini açıqlayaq. 3 rəqəmin sirlərini mən sizin nəzərinə çatdırım. 3 rəqəmi insanın simvolik işarəsidir.
İnsanlar mental şuur dərəcəsinə görə üç ölçülü hesab olunur. Dünyada mövcud nə varsa, üç tərkibdə özünü təzahür etdirir. Hər bir maddə üç formada mövcuddur. Yəni bərk, maye və qaz. Məsələn, suyun bərk forması buz, maye forması su, qaz forması buxar şəklində olur. Su kimi başqa maddələr də üç formada özünü göstərə bilir. İnsanı da bu cür qiymətləndirə bilərik. Onun şuurunu qaz, qanunu maye, cismi isə bərk maddə kimi qəbul etmək olar. Təbiətdə mövcud mənzərələrə baxsaq, gözəllik nümunələrini görərik. Biz meşələrə, səhralara, çöllərə, dağlara, dərələrə, təpələrə, düzənliklərə, ovalıqlara və s. rast gəlirik. Bunlar təbiətin bərk formasında təzahürüdür. Okeanlar, dənizlər, çaylar, göllər, bulaqlar, şəlalələr və s. təbiətin maye formasında əyani vasitəsidir. Hava isə təbiətin qaz formasıdır. Üç rəqəmi eyni zamanda bizim planetin simvol işarəsidir. Yer planeti Günəşdən olan orta məsafəsinə görə üçüncü yerdə durur. Planetdə olan mövcud canlıların da üç rəqəmi ilə bağlılığını, elmi izahını verə bilərik. Təbiətdə canlıları üç qrupa bölmək olar. İnsanlar, heyvanlar və bitkilər. Mental şuur səviyyəsinə görə insanlar ali, heyvanlar orta, bitkilər isə ibtidai şuura malikdirlər. Bəs bu üç rəqəminin simvol işarəsini yüksək şuurlar necə qəbul edir? Bu rəqəm sonsuzluq işarəsinin yarı hissəsidir. Sonsuzluq özü Allahımızın bir qüdrətidir. Ona görə də sonsuzluğu əldə etmək üçün iki insan birləşməlidir. Məhz bu səbəbdən iki insanın birləşməsi sonsuzluq yarada bilər. Ailə qurma özü sonsuzluq deyilmi? Sonsuzluq insan və bütün canlıların nəslinin yaşaması deməkdir. Deməli, oğlanla qızın ailə qurması ilə iki rəqəmi birləşib sonsuzluq yaradır. Həyata övlad bəxş edən ana insan nəslini yaşadır. İnsan nəslinin yaşaması sonsuzluğun mövcudluğunu sübuta yetirir. Həyatın əsas mənasını anlayan insan üç rəqəminin başqa sirlərini də aça bilər. İnsan mental şuur dairəsinə ruhdan və fiziki bədəndən ibarət olmaqla əmələ gəlmişdir. Hər bir canlı üçün də mental şuur dairəsi özünün dərk etmə səviyyəsinə görə ölçülür. Üç ölçülü dedikdə insan şuurunun əlbəttə ki, dərk etmə ölçüsü nəzərdə tutulur. Və bu insan şuurunun dərk etmə ölçüsünü mən TET ilə işarə eləmişəm və insanları, heyvanları və bitkilərin dərk etmə faizini bu cür qiymətləndirmişəm. Məsələn, insan üçün teta bərabərdir 30%,
Heyvan üçün teta bərabərdir 15%, bitki üçün teta bərabərdir 5%-ə bərabərdir. Bildiyimiz kimi insanlar mental şuurları eyni ola bilməz. Onlar həyatı eyni cür dərk edə bilməzdir. Buna görə də onların dərk etmə ölçüsü teta bərabərdir 28-30% qəbul edilir. Oyanışı insanlarda teta bərabərdir 30,5 və yaxud 31% ola bilər. Yəni 31%-ə qədər çatır. Heyvanat içərisində ən şüurlu hesab edən delfinlər teta bərabər 16,5%-ə bərabərdir. Bitkilər içərisində güllər də daha yüksək şüurlu hesab edilir və onlara teta bərabər 5,3% olur. Bəşərin yaşayış tərzi də özü üçlü ilə əlaqədardır. Hər bir mərhələ 3 dövrdən ibarətdir. Birinci mərhələyə baxsaq görək ki, burada canlılar üçün ilk amillər yaranmalıdır. Əlbəttə, bu amillər od, su, torpaq və hava idi. Və ilk növbədə planet odu kütlə idi. Bu, birinci mərhələnin birinci dövrünə uyğun gəlir. Birinci dövrün özü isə eralara bölünür. Eralar ərzində planet get-gedə soyunmağa başladı. İkinci dövr torpağın yaranması ilə nəticələndi. Növbəti dövr karbon-hidrogen birləşmələrinin, daha sonra isə azot-hidrogen birləşmələrinin yaranmasına səbəb oldu. Və eyni zamanda planet atmosferə malik oldu və beləliklə planetimizdə hava yarandı. Üçlük dövrlər sonsuzluq yaradaraq öz növbəsində suyun əmələ gəlməsinə rəvac verdi. Yəni su əmələ gəldi. Beləliklə üçlük rəqəmi burada da özlüyünü sübuta yetirdi. Biz üç rəqəmini kainata da şamil edə bilərik. Kainat özlüyündə qalaktikalara bölünür. Həmin qalaktikalar öz növbəsində əsas mənbə kimi qəbul edilə bilər. Belə ki, enerji mənbəyi kimi mövcud qalaktikalar var ki, onlar kainata enerji mənbəyini daima tərazüləyirlər. Kainatın nüvəsində bütün istiqamətlərdə qalaktikalara enerji paylanır. Enerji daşıyan neytronlar iki cür olur. Piezo-neytronlar və mezoneytronlar. Piezo-neytronlar qalaktikalarda müsbət, mezoneytronlar isə mənfi ionlaşma sahələri yaradırlar. İndi gəlin bu üç rəqəmini elektromagnet dalğaları ilə də əlaqələndirək. Kainatda elektromagnet dalğaları buraxan qalaktikalar mövcuddur. Elektromagnet rəqslərinin fəzdə yayılması hadisəsinə elektromagnet dalğalar deyilir. Bu dalğalar elektromagnet sahəsi yaradır. Həmin sahədə elektrik və maqnit momentlərinə malik zərrəciklər bir-birilə əlaqədə olur. Elektromagnet dalğa istehsal edən qalaktikalar əlbəttə kainatda çoxdur. Həmin qalaktikaların hər biri elektromagnet dalğalarının müxtəlif növünü istehsal edir. Biz bilirik ki, bu elektromagnet dalğaları müxtəlif sahələrə bölünür. Məsələn, indi mən bu elektromagnet dalğalarının növlərindən danışayım. Məsələn, radio dalğalar deməli lambda bərabər 10⁻6 5⁻-2 santimetrdir. O dalğanın uzunluğu. Var məsələn işıq dalğaları bu 2. Sonra var infraqırmızı şüalar. Bunların uzunluğu, bu şüaların uzunluğu lambda bərabər 5⁻10⁻2 8⁻10⁻5 santimetrə bərabərdir. Yəni dalğaların uzunluğu. Görünən şüalar məsələn lambda bərabər 8⁻10⁻5 4⁻10⁻5 santimetr arası olur. Ultrabənövşəyi şüalarda dalğalar lambda bərabər
vurulsun 10 üstü mənfi 5, 10 üstü mənfi 7 santimetr olur. Rentgen şüaları lambada bərabər 2 vurulsun 10 üstü mənfi 7, 6 vurulsun 10 üstü mənfi 10 arası santimetr olur. Gamma şüalar lambada bərabər 10 üstü mənfi 8, 10 üstü mənfi 11 santimetr arası olur. Görürsünüz, müxtəlif bu elektromagnetik dalğaları var, müxtəlif elektromagnetik dalğanın müxtəlif sahələrə bölünür. Elektromagnetik sahəsi özü 3 rəqəmini əks etdirir. Belə ki, elektrik sahəsi ilə maqnit sahəsinin bir-birinə perpendikular təsiri üçüncü, yəni elektromagnetik sahəsini yaradır. Elmə məlum olmayan cəzb etmə və dəf etmə qüvvələri göy cisimləri arasında tarazlıq yaradan zaman onları fırlama hərəkətinə vadar edir. Elmə məlum olan, yəni ki, cəzb etmə və dəf etmə elmə məlumdur. Nəticədə mərkəzdən qaçma qüvvəsi yaranır. Deməli, cəzb etmə və dəf etmə qüvvələri üçüncü bir qüvvəni mərkəzdən qaçma qüvvəsini yaratmaqla 3 rəqəmini özündə əks etdirir. Əziz dinləyicilər, mən bu 3 rəqəminin mahiyyətini açıqladım. 3 rəqəm sirləri haqqında sizin nəzərinizə çatdırdım. İndi isə gəlin 4 rəqəm haqqında danışaq. Hər bir rəqəmin özünün simvol işarəsi kainatda müəyyən bir məkanı anladır. Yer planetində mövcud proseslərin bəziləri 4 rəqəmi ilə əlaqələnir. Biz deyirik ki, canlıları yaşadan 4 nemət var. Bunlar od, su, torpaq və havadır. 4 nemət yer planetində bütün canlıları yaşadır. Bunlar deməli yer kürəsində zaman ölçüsü də ildir. Bizdə il 4 fəsildən ibarətdir. Bunlar yaz, yay, payız və qışdır. İli 4 rübə də bölmək olar. 1-ci rüb, 2-ci rüb, 3-cü rüb, 4-cü rüb. Biz bilirik ki, yer kürəsinin 4də 1-i quru, 4də 3 hissəsi sudur. Sonra planeti 4 qütbə bölə bilərik. Şimal, cənub, şərq və qərb qütbləri. 4 rəqəmi ilə bağlı çox hadisələr biz misal göstərə bilərik. Mental şuur dairəsi deyək ki, bu 40% yüksək şuurlar 4 ölçülər hesab olunur. 4 ölçülər üçün 4 rəqəmi simvolik işarəsi onların həyat tərzində də əks olunmuşdur. 4 ölçülər 4 neməti özündə birləşdirmək qabiliyyətinə malikdir. Onların günəş enerjisilə qidalanması əsas nemət kimi qəbul edilir. Yüksək şuurların 4 rəqəminə bağlı prosesdə iştirakı əlbəttə ki, labüddür. Kainatı idarə edən yaradanın, ulu tanrımızın, Allahımızın 4 böyük qüdrəti vardır. Həmin 4 böyük qüdrətlər Mələk Cəbrail, Mələk İsrafil, Mələk Mikail və Mələk Əzraildir. Hər bir mələk kainat qanunu çərçivəsində öz vəzifəsini yerinə yetirir. Mələk Cəbrail Allahın birinci mələyi olub, kainatda mövcud bütün canlıların yaranması proseslərini həyata keçirir. Bir məkanda sadə quruluşlu canlı yaranarsa, əlbəttə digər məkanda mürəkkəb quruluşlu canlı mövcud olacaq. Məkanlarda yaşayan canlılara ibtidai şuurdan tutmuş, ali şuur dairəsinə kimi dərk etmə dərəcələrini əlbəttə ki, ulu tanrımız, yaradanımız, Allahımız verir. Deməli, Mələk Cəbrail yalnız canlıların yaradıcısıdır. Eyni zamanda yaratılan canlılar içərisində Allah elçilərini, yəni peyğəmbərləri də Mələk Cəbrail seçir. O, Allah elçilərini kamilləşdirir, Allah kəlamını onlara yazdırır,
Onların vasitəsilə bütün məxluqları haqqa çağırmağa, Allaha biət etməyə, həyat proqramı düzgün əməl etməyə, həyat tərzinin düzgün qurulmasına çağırır. Mələk İsrafil kainatda mövcud olan göy cisimlərin yaranması proseslərini həyata keçirir. Onların nizamlanması və razılaşması proseslərini qaydaya salır. Təkamül proseslərini nəzarət edərək yeni göy cisimlərinin kainat qanunu əsasında yaranmasına şərait hazırlanır. Göy cisimlərinin fırlanma hərəkətlərinin qanuna uyğunluğuna ciddi əməl edilir. Göy cisimlərindən tutmuş, kiçik göy cisimlərə tutmuş qalaktikalara kimi təkamül proses dövrü dəyişmələrə uğramaqla öz ömürlərini başa vuraraq mövcudluqlarını itirirlər. Onları yeniləri əvəz etməklə kainatı yaşadırlar. Bütün göy cisimləri fırlanma hərəkətləri etdikləri halda kometalar irəliləmə hərəkət edir. Onların fəzada quyruq yaratması əlbəttə ki, sürtünmə prosesinin əlamətlərini göstərir. Fəzada kometalara oxşar uçan boşqablar da mövcuddur. Onlar yüksək sürətlə kosmik fəzaları fəth edirlər. Onların hərəkəti ulduzlar arasında asanlıqla seçilir. Uçan boşqablar ulduz formasında olmaqla yerdən baxanda nöqtə ölçüsündə görünür. Mələk Mikail kainatda yaşayan bütün canlılarda maddi nemət bolluğu yaradır. O canlılarda şərti refleksləri inkişaf etdirərək hiss etmə, dad bilmə, iyi bilmə, eşitmə, görmə, duyma və başqa qabiliyyətləri inkişaf etdirir. Ümumiyyətlə, insanların cismi bədəninin inkişafı üçün lazımı maddi nemətlərin hazırlanması proseslərini həyata keçirir. Bütün canlıların yaşaması üçün onlara qida məhsulları əldə etmək yollarını göstərir. Maddi nemətlə bağlı bütün ideyalar məhz Mələk Mikail tərəfindən irəli sürülür. Mələk Əzrail ruhlar aləmini idarə edir. Ruhlar yaşayan cismi bədənə malik məxluqları, o cümlədən insanları, heyvanları və bitkiləri idarə edir. Onların yaranan gündən ömrünün sonuna qədər olan prosesləri məhz o nizamlayır. Hər bir canlıya, eyni zamanda insanlara həyat proqramasını o verir, nizamlayır və nəzarət edir. 4 rəqəmi planetdə yaşayan yüksək şuurların şuur ölçüsüdür. Məhz onlar planetdə mövcud 4 nemətin idarə olunmasını həyata keçirir və onlar 40% yüksək şuur dairələrinə malikdirlər. 4 ölçülər yüksək əql və zəkaya malik olmaqla həm elmdə, həm də elmdə xeyli inkişaf etmiş, kainata mövcud yüksək şuurlarla əlaqə yaratmaq imkanı əldə etmişlər. Kainat sirlərinin məhz insanlara çatdırılması da onların vasitəsilə həyata keçirilir. Onlar insanların kamilləşməsi üçün lazımi həddə qədər elmi və elmi sirlərin açılışını verirlər. Ümumiyyətlə, kainata mövcud bütün yüksək şuurlar öz ölçü tərzinə qədər sirlərin açarını vermək qüdrətinə malikdirlər. Belə ki, mövcud aləmdə yaşayanlar öz həyat tərzlərini qurmaqla, onların sirlərini açmaqla məşğul olurlar. Sonra maraq dairəsinin genişlənməsi ilə əlaqədar olaraq kainatın sirlərini dərk etməyə çalışırlar. Aşağı şuur səviyyəli məxluqlar özündən yüksək şuur tərzinə malik canlılarla əlaqə yaradaraq onlardan çox sirlərin açarını öyrənə bilirlər. Elmi və elmi ideyaların bir-birinə ötürülməsi kainat boyu təkamülün inkişafına təkan verir. Məhz minillər insanları öz mental şuur dairələri ilə
qabaqlayan uçan boşqablar lazım gəldikcə bizim cəmiyyətdə elmi texniki tərəqqinin sürətlənməsində də öz köməklərini əsirgəmirlər. 4 rəqəminin kainatda öz simvol rəmzi var. Koordinat oxlarının 4 rübə bölünməsi onu göstərir ki, kainatın mərkəzi 0 nöqtəsində yerləşir. Həmin mərkəzdə kosmik arı şüur yerləşir. Buradan ətraf müxtəlif mental şüur dərələri cəmlənir. Mental şüur dərələri müxtəlif həndəsi formaların, müxtəlif həndəsi fiqurların formasında təzahür edir. Onların mürəkkəbliyi yüksək şüurların daha yüksək həyat tərzə malik olmasını göstərir. Yaradanın dərgahının əksi olan edilən Tanrı məkanı koordinat oxlarının birinci rübündə yerləşir. Burada nurçular yaşayır. Nurçular da kainatda öz aləmlərini qururlar. Onlar DNT formasında mövcud olurlar. DNT-lər yaşadan elektromagnetik dalğalardır. Belə ki, bu dalğalar yalnız bir növü, yəni radio dalğalar onların kainatda apardıqları işləri nizamlayır. Nurçular məkanında maqnit dalğalar öz təsir dairəsini daha da gücləndirir. Kainata gözə görünməz qüvvələr kimi çox işlər görürlər. Kainatda göy cisimlərinin tarazılığını yaradan məhz bu qüvvələrdir. Onlar arasında rabitə radio dalğalar vasitəsilə həyata keçirilir. İnsanlar içində radio dalğalardan istifadə edilməsi onların məhsulu kimi qəbul etmək olar. Yaradan dərgahının işıq dalğaları kainat boyunca infraqırmızı, ultrabənövşəyi, rentgen və qamma şüalar kimi yayılır. İnfraqırmızı şüaların dalğa uzunluğu 0,74 mikrometrdən 1-2 millimetr arasında olur. 1800-cü ildə İngilis alimi Herschel infraqırmızı şüaları kəşf etmişdir. Elektromagnetik dalğalar şkalada spektrin görünən qırmızı sərhədi ilə millimetr dalğalar diapazonu arasında yerləşir. İnfraqırmızı şüalar gözlə görünmür. Onların istilik mənbəyi istənilən cisim ola bilər. Temperaturu mütləq 0 olan cisimlərdə isə onun təsir dairəsi olunur. Bu cür cisimlər onların istilik mənbəyi ola bilməz. Buradan bir anlamı olar ki, əgər insan mütləq 0 əldə etsə, onun üçün də infraqırmızı şüa təhlükəsiz ola bilər. İnfraqırmızı şüalar vasitəsilə istənilən göy cisimlərinin atmosferinin quruluş və tərkibini öyrənmək mümkündür. Bir enerjinin başqa bir enerjiyə çevrilməsində infraqırmızı şüaların mühüm rolu vardır. Eyni zamanda həmin şüalar özləri də başqa enerji növlərinə çevirə bilirlər. Kainatda mövcud olan bütün canlıların bioloji inkişafında da iştirak edirlər. İnfraqırmızı şüaların təsir dairəsi güclü olsa, canlıların mənfi təsir göstərir, hətta onları məhv edir. Ona görə yer kürəsinin atmosfer qatları insanları və bütün canlıları infraqırmızı şüalardan qoruyurlar. Ultrabənövşə şüaların dalğa uzunluğu 10-400 nanometr intervalında yerləşən elektromagnetik şüalarıdır. Dalğa uzunluqları 200 nanometrə qədər olan şüaları bütün maddələri udmaq qabiliyyətinə malikdir. Ultrabənövşə şüaların atom, ion və molekulun quruluşunun öyrənilməsində istifadə edilir. Canlı orqanizmlərin inkişafında da ultrabənövşə şüaların böyük rolu vardır. Həmin şüalar canlılarda hüceyrələrin bərpa olunmasında, müəyyən xəstəliklərin müalicə edilməsində istifadə edilir. Böyük dozada infraqırmızı şüalar kimi onlar da canlılara öldürücü təsir göstərir. Rentgen şüaları dalğa uzunluğu 10⁻⁴ angstremdə olan
ionlaşdırıcı elektron şüalarıdır. 1895-ci ildə Rentgen kəşf etmişdir və X şüaları adlanır. Elektromagnet dalğaları şkalasında spektrin qamma şüalanma ilə ultrabənövşə şüalar arasındakı dalğalar diapazonunda yerləşir. Ulduzlar özləri də rentgen şüaları mənbəyi hesab edilir. Rentgen şüaları gözlə görünmür. Adi işığa nisbətən udulma əmsalı çox kiçikdir. Metaldan, qeyri-metaldan və üzüm toxumalardan keçə bilir. Rentgen şüaları insanların daxili orqanların sinimkalarını çıxarmaqla mövcud xəstəlikləri müəyyən etmək olur. Qamma şüaları dalğa uzunluqları bir angstrom, yəni bir angstrom 18 cm deməkdir. Bir angstrom tərtibində yaxud da enerji 100 kevdən böyük olan hər hansı bir mənşəli elektromagnet şüalarıdır. Nüvələrin radioaktiv parçalanması zamanı müxtəlif nüvə reaksiyaları nəticəsində maddədən yüksək enerjili yüklü zərrəciklər tormozlandıqda zərrəci-antizərrəci cütünün anihilyasiyası zamanı qamma şüaları yaranır. Qamma şüalar suxuların yaşının təyin edilməsində, tiffdə, biologiyada, yeni sahəsində və s. geniş istifadə olunur. Əziz dinləyicilər, istəyirəm ki, mən bu həyatın sirləri rubrikasını burada dayandırım. Hələlik bu qədər. Sağ olun, gələn görüşlərə dək.